Mən bu şəhəri çox sevirəm. Sumqayıt. Gözəl vətənim. Tək vətənim olduğuna görə yox. Həm də bir çox fərqli müsbət cəhətlərinə görə bu şəhəri çox sevirəm. Enli geniş küçələri. Xəzər dənizinin sahili boyu uzanan yaşıl parkı və istiqamlı qonaqpərvər insanları. Sumqayıt beynəlmiləl şəhəri. Bütün rayonlardan, Azərbaycanın bütün güşələrindən burada insanlar cəmləşib və bu şəhərin özəlliyini təşkil ediblər. Sumqayıt hər bir adət ənənəni özündə yaşadan gözəl bir şəhər. Hər regiondan insanların yaşadığı gözəl bir şəhər. Sumqayıt, gözəl vətənim, gözəl şəhərim. Səni sevirəm, boynunda boyatmışam mən. Eşq olsun.